Salam, hər vaxtınız xeyir əziz izləyicilərimiz. Mən Ülkər Əlizadə. Bu videoda sizinlə birgə Telegram kanalımızda keçirdiyimiz sınağın izahına baxırıb. Hansı ki, həmin sınağı işləməyən müdavimlər varsa, Telegram kanalına abunə ola bilərlər. Ora daxil olub, bütün mövzular üzrə sınaqlar işləyə bilərlər ki, həmin sınaqların izahı həm müəllimlərimiz tərəfindən Telegram kanalına göndərilir, həm də ki, YouTube-da video şəklində də yerləşdirilir. Biz isə başlayaq. Geçirdiğimiz sınağın ilk sualı ilə, ilk sual sürət məsələlərinə aiddir. Eyni zamanda iki məntəqədən qarşı-qarşı iki avtomobil yola düşdü. Avtomobillərdən birinin sürəti saatda 110 km, digərini isə saatda 70 km-dir. 3 saat 25 dəqiqədən sonra bu avtomobillər görüşərlərsə, məntəqələr arasındakı məsafə neçə km-dir? Sürət məsələlərini dərs izah formasında da danışacağım bu testin üzərində. Yəni, əsas düsturlarla birgə dərs izahını. Gəlin, hələ izaha başlamamışdan, məsələnin şərtində verilənləri biraz özümüzün görəcəyimiz formada, gözümüzün görəcəyi formada yazaq. Yəni, bu nə deməkdir? Yəni, şərt yazaq özümüz üçün. Birinin sürəti saatda 110 km-dirsə, V1 bərabərdir 110 km bölək saat yazdım. Digərinin sürəti, yəni V2, saatda 70 km olduğu məsələnin şərtində verilib. Mən qeyri-adi heç nə etmirəm. Sadəcə şərti oxuyuram. Şərti böyük məsələ formasına yox, biraz ümumiləşdirib mənim də görə biləcəyim, sizə də daha aydın göstərə biləcəyim bir formaya, şərt formasına gətirirəm. Sonra 3 saat 25 dəqiqədən sonra, yəni bu da zamandır. T-də ki, 3 saat 25 dəqiqə verilib. Sizdən iki məntəqə arasındakı məsafə istənilir, yəni S istənilir. S-i tapmaqdır. Buna görə S-i də sualla işarə edir. İndi gəlirik nəyə? Qarşı-qarşıya hərəkət, əks istiqamətli hərəkət, bunların hər ikisində sürətlər toplanılır, amma eyni istiqamətdə isə sürətlər çıxılırdı, qeyd eləyə bilərsiniz bu formada. İndi qarşı-qarşıya hərəkətdən söhbət getdiyinə görə, gedilən yol düsturunu hansı formada yazmalıyıq? Sürətlər toplanılır, V1 ilə V2 toplanılır, vurulur zamana, görüşdükləri zamana. Verilən qiymətləri yerinə qoyub həll edəcəksiniz. Sadəcə, hələ qiymət yerinə qoymamışdan nə etməliyik? Axı, burada 3 saat 25 dəqiqə verilib. Yəni, vahidlər fərqlidir. Hesablama aparmaq üçün, digərlərində də kilometr bölə saatdır deyə, bu zamanı da ümumilikdə saata çevirək. 3 saat 25 dəqiqə, 3 saat olduğu kimi qalsa, yenə ümumiləşdirici sona doğru daha da sadələşəcək. Ona görə diqqətlə baxın. 25 dəqiqəni indi sadəcə mən saata çevirmək istəyirəm. 1 saat neçə dəqiqədir? 60 dəqiqə. Kiçik vahiddən, yəni dəqiqədən saata keçdiyimizə görə, kiçikdən böyüyə keçdiyimizə görə bölmə olmalıdır. Buna görə 25-i bölürsüz 60-a. Bu zaman olur saat, saata çevrilmə. 60 ilə 25 5-ə ixtisar getsə, 3 saat qaldı, artıq saatları yazmıram ikisində də, 3 saat qalır, 5-ə ixtisar edəndə bu olur 12, bu da olur 5. Yəni, 3 tam 12-də 5 saat deməkdir. İkisində də saat olduğuna görə bir dənə, ümumiləşdirib bir dənə saat yazıram. 3 saat, 3 tam 12-də 5 saat. İndi T-ləri artıq qiymətləri, yəni verilən qiymətləri yerinə qoya bilərsiniz. Gəlin başlayaq. S-i tapmaq istəyirik. S bərabərdir. Sürətlər toplanır. Birinin sürəti 110-dur, digərinin 70-dir. Topladım. Vurmalıyam T-yə. T-ni hansı ki biz burada qarışıq kəsir formasında yazmışdıq. 3 tam 12-də 5-dir. Siz bu formada yazdıqdan sonra davam eləyə bilərsiniz. Mən indi bunu düzgün olmayan kəsirə çevirsəm, olacaq 12-də 41. Çünki baxın, burada bir də yazıram. 3 tam 12-də 5 bərabərdir. Gəlin, bu qarışıq kəsiri düzgün olmayan kəsirə çevirək. Bu zaman məxrəc olduğu kimi qalır 12. 3-ü vurursuz, yəni tam hissəni vurursuz məxrəcə 3 vur 36, üzəri, 3 vur 12, üzərinə də sürət əlavə olunur. Bu hesablama da sürətdə yazılır. Ona görə olur 12-də 36-nın üzərinə 5 gəldikdə 12-də 41. Artıq çevirməni də bildiyimizə görə bu hissəni silə bilərəm. Siz bunu qeyd etmişsinizsə, özünüzdə elə saxlayın. 12-də 1 bərabərdir. 180 vuraq 12-də 1. İxtisarlar da apardıqda eləyəcək 615. Cavab oldu B variantı.
Əslində çox sadə bir sürət məsələsi də sadəcə çevrilmədə səhv olduğuna görə müdavimlərdə adətən bunlar səhvlik yaradır ki, eyni vahidə çevirməlisiniz. Məsələn, müəllimlər 3 saat 25 dəqiqəni ilə dəqiqəyə çevirirlər. Daha rahat olsun düşünürlər ki, 3 saatdır, vurum 60-a üzərinə 25 gəlim, dəqiqəyə çevirim. Axı sondakı cavabı yenə siz çevirmə aparmalısınız. Və yaxud belə deyim, əgər dəqiqəyə zamanı çevirsəz, gərək onda sürətləri də ona uyğun metr bölək dəqiqəyə çevirəsiniz və ya kilometr bölək dəqiqəyə çevirəsiniz. Bu formalı vahidlərin eyni olması üçün ən sadə üsulu budur ki, saata çevirəsiniz ki, bütün vahidlər eyni olduqda sondakı yekun qiymətiniz elə kilometrlə alınmış olsun. Davam eləyək ikinci sualla, hansı ki, qəbulda da bu formalı bərabərsizliklər düşmüşdü. Bərabərsizliyinə əsasən x-in ala biləcəyi ən böyük qiymətlə ən kiçik qiymətin cəmini tapın. Bərabərsizlik sizə qəribə görünə bilər, çətin görünə bilər, kəsirli görünə bilər. Amma o qədər sadədir ki, kəsir belə mənasız olur burada. Çünki diqqət etsəz, məxrəcləri hamısında eynidir. Yəni, hamısı 9-dur. Və məxrəcləri eyni olan kəsirlərin müqayisəsi də necə olurdu? Sürətlər müqayisə olunurdu. Ona görə sanki kəsir deyilmiş kimi üzərindən xətt də çəkə bilərsiniz. Məxrəc yoxdur, belə düşünək. Çünki hər birində eyni olduğuna görə onsuz da mən məxrəcləri müqayisə etməyəcəm. Sürətləri yalnız müqayisə edəcəm. Ona görə məxrəcləri yoxmuş kimi düşünürəm. Bu zaman bu bərabərsizliyi kəsirsiz formada yaza bilirəm. Bu da olur. X çıxaq 2, kiçik bərabərdir 8-dən, böyükdür 3-dən. Bu formalı kəsirsiz bir bərabərsizlikdə indi X-in ala biləcəyi qiymətləri tapırıq. Deməli, bərabərsizliyin həll olunması odur ki, verilən əməllərdən ortasında olan hissə, yəni yalnızca məçulun özü qalmalıdır. X çıxaq 2-dirsə, burada yalnız X qalmalıdır, X-ə gətirməlisiniz. Burada x olana qədər davam etməlisiniz. Nə böyüklükdə bir ifadə olur olsun istəyirsiniz, x çıxaq 2, bölək 3, üstə gələk 5, fərq etmir. Orada yalnızca məçul tək qalmalıdır. Hansı məçulu verir, hansı ilə, nə ilə işarə edir onun özü. İndi çıxaq 2 tənlikdə həll etdikdə, bərabərliyin digər tərəfinə keçdikdə hansı forma ilə olurdu? İşarələr əksinə dəyişdiyinə görə, mənfi 2-ni hər iki tərəfə müsbət 2 olaraq keçirdirsiniz. Axı, bu x-i mən burada tək saxlamalıyam. Ona görə mənfi 2 isə hər tərəfə müsbət 2 olur. 8 üstə gələ 2 olur 10. Artıq mənfi 2 getdi deyə burada x tək qaldı. 3-ün də üzərinə 2 gəldikdə elədi 5. Deməli, x-in ala biləcəyi qiymətlər 5 ilə 10 arasındadır. Amma ki, buradakı bərabərsizliklərə diqqət eləyirsiniz. Biri kiçik bərabərdir, biri böyük bərabərdir. Gəlin biz, x-in ala biləcəyi qiymətləri bir-bir yazaq. X hansı qiymətləri ala bilər? Başlayırıq ən kiçikdən. 5-i ala bilmir, 5-dən sonra gələn 6-nı alır. Çünki x 5-dən böyükdür deyilir. 6, 7, 8, 9, bəs onu ala bilərmi sizcə? Bəli, çünki kiçik bərabərdiliyi var. Əgər burada bərabərlik varsa, o zaman deyilən ədədin özü də bura daxil olmuş olur. 5-in yanında bərabərlik olmadığına görə 5-i götürmürsünüz, 6-dan başlayırsınız. 6, 7, 8, 9. İndi ən böyük qiymətlə ən kiçik qiymətin cəmi istənilir. Ən böyük qiymət 10-dur, ən kiçik də 6-dır, cəmi də eləyir 16, Y variantı. Növbəti suala baxaq. 128 litr süd, 3 və 5 litrlik bankalara doldurulmuşdur. Cəmi 34 belə banka alınarsa, 3 litrlik bankaların sayının 5 misli neçə olar? Sistem tənliklərlə məsələ həll edir ki, həm burada 2 tənlik quracaqsınız. Biri olacaq litrin miqdarına görə, yəni südün litrinin ölçüsünə görə, biri də olacaq ki, bankaların sayına görə. İndi 3 litrlik, bir də 5 litrlik bankalar var. Hər hansısa bir məçullarla işarə eləyə bilərsiniz. Sizə hansı hərf, hansı rəqəm daha rahat gəlir, hansı hərf daha rahat gəlir onunla. 3 litrliyi mən X ilə işarə etdim. 5 litrliyi də Y ilə. Standart bildiyimiz XY-lərdən istifadə edirəm. İndi birinci tənliyi bankaların sayına görə qururuq ki, yazılıb ki, cəmi 34 belə banka var. Yəni, həm 3 litrlik bankaların, həm 5 litrlik bankaların cəmi birlikdə 34 bankaya bərabər olunur. Bu oldu bankalara əsasən tənlik. İndi isə 128 litr deyilənə görə litrə əsasən, südün həcminə əsasən tənlik qurmalısınız. Gəlin belə bir təsəvvür yaradaq ki, təsəvvür edin ki, sizdə 2 dənə 3 litrlik banka var və içi də su ilə doludur. 2 dənə 3 litrlik bankanın içi su ilə doludur. Bu zaman sizdə neçə litr su olmuş olur? 6 litr. 2-ni vurursunuz 3-ə.
Yəni bankaların sayını bir bankanın həcminə vurursunuz ki, sizdə olan suyun miqdarını tapasınız. Bu da eyni qayda ilə. İndi 3 litrlik bankaların sayını x ilə işarə etmişdik və x qədər 3 litrlik banka varsa, deməli 3x qədər süd var. Eyni ilə 5 litrlik bankaların sayını y ilə işarə etmişdiksə, 5-dən y qədər 5 litrlik bankalarda da 5y qədər süd olmuş olur ki, ikisinin birlikdə həcmi də 128-ə bərabərdir. İkisinin birlikdə çəkisi də deyə bilərik. Həm 3 litrlik, həm 5 litrlik bankada olan südlərin həcmi 128-ə bərabər olur. Bu da oldu litrə əsasən tənlik qurulması. İndi bu tənliyin, bu sistem tənliyin həll olunmasına baxaq. Sistem tənliyi əvəz etməklə də həll edə bilərsiniz. Yəni x-i y ilə əvəz edə bilərsiniz. Mən adətən həll etdiyim üsul əmsalları bərabərləşdirmə üsuludur ki, birbaşa sondakı yekun qiymət alınsın. Buna görə şərti oxuyuram ki, sondakı şərtdə nə deyir? 3 litrlik bankaların sayını. Yəni siz bütün ehtimallarda siz 3 litrlik bankaların sayını tapmalısınız. Buna görə birinci tənliyi 5-ə vururam ki, Y, yəni 5 litrlik bankaların sayı ixtisar getmiş olsun. Birinci tənliyi 5-ə vurduq, olur 5x üstə gələk 5y bərabərdir. 34-ü də 5-ə vurduqda 170. 170 budur, ikinci tənliyi olduğu kimi qaldı, bərabərdir 128-ə. İndi alt-alta çıxsaz, birincidən ikincinə çıxsaz, y-lər gedir. Əmsallar eyni olduğuna görə y-lər gedir. Sizə qalan elə 3 litrlik bankaların sayı olur ki, 2x bərabərdir. 170-dən 128-i də çıxsaq, bu da eləyəcək 42. X də bərabərdir 21-ə. X 21 nə idi? 3 litrlik bankaların sayıdır. Cavabda amma sizdə 3 litrlik bankaların sayının 5 misli istənilir. Yəni 21-in 5 misli ki, bu da elədi 105 B variantı. Növbəti suala baxırıq. Bir taxtanı 4 hissəyə ayırmaq üçün 6 dəqiqə vaxt lazımdırsa, 8 hissəyə ayırmaq üçün neçə dəqiqə vaxt lazımdır? Deməli, sizdən zaman istənilirsə, taxtanın kəsilməsində, taxta kəsimdə zamandan söhbət gedirsə, həmişə kəsimə əsasən tənasüb qurmalısınız. 4 hissəyə ayırmaq üçün neçə kəsim aparılmalıdır? 3 kəsim. Kəsim sayı hissə sayından bir vahid az olur. 3 kəsimə, deməli, 6 dəqiqə vaxt sərf olunubsa və 8 hissəyə, yəni neçə kəsimə, 7 kəsimə neçə dəqiqə vaxt sərf olunur. Buna baxmalısınız. Baxın, 4 hissə idi. 4 hissəni dedik ki, kəsim sayı hissə sayından bir vahid az olduğuna görə, deməli, 3 kəsim olur. 3 kəsimə 6 dəqiqədirsə, 8 hissə, yəni 7 kəsimə neçə dəqiqədir? Bunu da düz mütənasib formada, yəni çarpaz formada vurursunuz. 3x bərabərdir 7 vur 6. İxtisar apardıqda x də elədi 14. Deməli, 7 kəsimə 14 dəqiqə vaxt lazımdır. Sonuncu, sınavımızın son sualına baxırıq. Yarısı ilə 3-də 2-sinin cəmi 14-ə bərabər olan ədədin 4-də 3-ü neçədir? Ədədin özü nədir? Hələ onu bilmirik. İlk olaraq ədədin özünü tapım ki, sonra həmin ədədin 4-də 3-ünü taparam. Ədədi x ilə işarə edirəm. Həmin ədədin yarısı nə deməkdir? Yəni 2-də 1x. İndi başlayıram verilmiş şərtə uyğun şərt-şərt tənliyi qurmağa. Ədəd x-dir, yarısı ilə 3-də 2-sinin cəmi dediyinə görə, yəni 2-də 1x ilə 3-də 2x-in cəmi 14-də bərabərdir. Artıq tənliyim hazırdır. Baxın, bir daha vurğulayıram, üzərindən keçirəm ədəd məsələlərinə aiddir, həm də hissə daxil olmaqla. Ədədin özünü x ilə işarə etdi, yarısı dediyinə görə yarısı olur 2-də 1x. 2-də 1x ilə 3-də 2x-in cəmi deyilir ki, bu da 14-də bərabərdir. Ortaq məxrəc 6 olsa, bunu 3-ə, bunu 2-yə vurduqda 3x üstə gələk 4x bərabərdir 14. 6-da 7x bərabərdir 14-də. Buradan 7x bərabərdir 14 vuraq 6 ilə ixtisar aparıram, heç vurmağa ehtiyac olmur. X də eləyir 12. X-i 12 tapıb, amma cavabı onu götürdüm. Baxın, burada, məsələn, şərtə diqqət eləməlisiniz. Siz X-in qiymətini 12 tapdınız. Amma burada ədədin 4-də 3-ü neçədir deyilir. Yəni, sizdən ədəd yox. Həmin ədədin 4-də 3-ü istənilir ki, 12-nin 4-də 3-ü də ədədin hissəsinin tapılmasıdır. Ədədi hissə göstərən ədədə vurmalısınız. Bu zaman 4-dən 12 ixtisar gedir 3. Cavabımız da olur 9. Mən elə cavab variantlarında hər ikisinin də variantını yazmışdım ki, bəlkə sizi biraz çaşdıra bilərəm. Elə özüm də bu çaşqınlığa düşmüşdüm. Çünki şərtin sonu yadımdan çıxmışdı. Amma şərtin sonuna diqqət etdim ki, ədədin 4-də 3-ü neçədir dediyinə görə 12-nin 4-də 3-ünü də tapmış oldum. Sınağımızın izahı bu qədər. Növbəti videolarda görüşənə dək.